Hörmətli toplantı iştirakçıları, mən sizə hamınızı salamlayıram. Burada tək bir Azərbaycanla yox, burada əyləşənlər hamısı bütün Azərbaycan fədailəridir, bütün Azərbaycan uğrunda mübarizə aparanlardır. Ki, mən sizlərə bir məlumat vermək özümə boş bildim. Biz bu fəaliyyətə təzə başlayanda, təbii ki, biz sosial şəbəkələrin verdiyi imkanlardan çox istifadə edirdik. Və bizim çox dinləyənlər oldu, işte Facebook qəhrəmanları, nə bilim, virtual qəhrəmanlar nə deyə bizi qınayırlar. Amma biz bu az bir müddət ərzində Qərb Azərbaycan İctimai Birliyi olaraq dünyanın bir neçə inkişaf eləmiş ölkəsində nümayəndəliyimizi, təmsilçiliyimizi yarada bilmişik və bununla Qərb Azərbaycan məsələsini dünyanın gündəminə gətiririk və bundan sonra da işlərimizi daha sürətlə aparacaq. Bunu ona görə sizdən diqqətən çatdırdım ki, yəni hər kəs mübarizəyə qoşulsa, sıralarımız genişləsə, biz daha böyük uğurlar əldə edə bilərik. Biz vətənimizi, yurdumuzu azad edə bilərik, biz hüquqlarımızı bərpa edə bilərik. Bax, elə bugünkü anın günündə bu məqsədlə bu tədbir təyin olunubdur. Mən sizi çox yormayacağım. Mən sözü məclisimizin aparıcısı, Milli Ruhlu Şair Akin Azadiyə verəcəm. Burada hürmətli aksaqqalların hürmətli ziyanlarınız əyləşibdir. Bir-bir hamının çıxışını diqqətən dinləyəcəyik. Və buradan da mənə ilə gəlir ki, hər kəs xoş əhval ruhiyyətlə, mübariz bir ruhiyyətlə ayrılacaq. Çox sağ olun. Çox sağ olun, Mürvət Məqim, təşəkkür edirəm. Mən də salam deyirəm toplantı iştirakçıların hər bir dəyərlilərimizi. Allah Tanrıdan hər birinizə can sağlığı diləyirəm. Bu günləri Bakı şəhərinin mərkəzində, Azər kitabda bu tədbiri qeyd edirik. Qərbi Azərbaycandan qalı deportasiyanın növbəti izləyirəm olaraq. Və inşallah gəlin elə bəri başdan, xoş arzu ilə başlayan tədbirimizi ki, elə arzularımız üçün olsun. İnşallah zaman gəlsin ki, biz tədbirlərimizi məsələ Qərbi Azərbaycanda qeydirik. İnanıram ki, o zaman da gələcəkdir. Bu günləri mənə də bu fürsiyyəti verdiklər üçün Mürvət müəllimə, Qabil müəllimə çox təşəkkür edirəm. Mənim üçün çox qürurludur ki, bu tədbirin aparıcısıyam. Çox sağ olun, hər birinizə əslində minnətdaram. Doğrudan da qürur vericidir, bəli. Əziz edilər, mən bir-iki məqamları qısaca olaraq çatdırım. Mürvət müəllim qeyd elədi 2 il bundan öncə. İlk dəfə olaraq, deməli 2017-ci ildə qeyd olunursa, ötən keçirə bilmədi. Onda vurgulayım ki, deməli, oktyabr ayını səhvələrəmsə, 12-sində biz beləcə edilərlə toplaşaraq Göyçə adlı bir həsrətin var tədbirdə qeyd elədik. Hürrət qədər, düşünürəm ki, insanların iştirakçıların sayına nasıl olmayaraq, bu tədbirimiz də çox mədəbər tədbirdir. Nəyi demək istəyirəm bir də? Deməli, artıq bu tədbir qeyd olmuş 5 il dekabra və bununla bağlı Mürvət müəllim, Qabil müəllim, eləcə də beynəlxalq cümbə-cümbə əzizlərimiz böyük bir təminat aparırdılar. Amma zaman gəlib artıq çata-çata, təşəkkür edəm, Mürvət müəllim, bizim məhbuat mərkəzinin, yəni tədbir qeyd olunacaq yerin bağlanacağını qeyd edirlər. Baxın, nə qədər kəsin ilə çəkdiyini mən bəyərdə otura-otura istəyirdim ki, Mürvət müəllim nə həzir keçirir, Qabil müəllim nə həzir keçirir. Artıq insanlar dəvət olunur. Bəlkə də bu tədbirin məkanın yerini dəyişdirməsə daha çox insanlaşdıra gedəcəkdir. Mən belə başa düşürəm. Amma mən içində belə bir fikir də yarandı ki, artıq bu tədbir alınmaya bilər. Qısa bir zaman qalır. Ancaq Mürvət müəllim, Qabil müəllim elə bir təhlükəlik göstərdilər ki, qısa bir zamanda artıq Azər kitabda bu tədbiri qeyd edirik. Artıq tədbirdəyik, tədbirlərimiz. Zamanından asılı olmayaraq, sizə yaxın tariximizdə, sizə də ötən əsrin əvvəllərində, Qərbi Azərbaycanda, bu torpaqlar dərzindən nə qədər ki şəhidlərimiz var, eyni zamanda Qərbi Azərbaycanda əsrin bir o qalan məzarlarımız var. Onların ruhlarını bir dəqiqəlik üçün də yazılayıq, tədbirə başlamamışsınız. Allah rəhmət eləsin. Və artıq müəyyən fikirlərimi səsləndirdim, tədbirin çətinliyi ilə bağlı bu ana qədər nə
nə qədər çətinliklər həyəcanlar keçirdilər, böyük zəhmət edildilər, bir ərsəyə gətirdilər Fürqət müəllimə, Qabil müəllimə. Çox xahiş edirəm, dəyərli alqış yazın, sizləri bir ərsəyə çatırdılar. Baku vətənə sevgidir, Baku yurda sevgidir və inşallah hər birimiz də sizdə böyük sevgi ilə zaman gələcək o yurdumuza, o yerimizə qayıdacaq. Hər birimiz içimizdə o fikirlərlə yaşayırıq, o arzularla yaşayırıq, hər bir sözümüzü deyirik. Amma həm də o tarixi, o zamanı qələmə alan, neçə-neçə romanlar yazan, əsərlər yazan çox hörmətli şairimiz, yazıcımız, hörmətli Eldar İsmail Böyüktürk bu günləri bizimlədir. Onun burada olması ilə böyük dəyərdir bizlərə. Bu mənada iş sözü də məsələ gözəl axtaqlarımıza, gözəl diyalımıza, hörmətli şairimizə, yazıcımıza Eldar İsmail Böyüktürkə verdik. Çox hörmətli şairimiz. Bəlkə də mən bir yerində danışa bilmək qapalı. Qoşdu bizim tümlər bizi etsin. Buyurun. Su verir miyim? Su verir miyim? Hamınızı salınmıyor. Hamınızı hoş gördüler. Allah eylesin ki bütün niyetleriniz. Allah eylesin ki bütün arzu ve dileğleriniz yerine yetsin. Biz çok çetin bir dövür geçiririk. Ümumiyyətlə bir 200 ildir ki biz bu çetinlik içinde yaşıyoruz. Bizim halkımız, milletimiz 1827 yılından başlayarak Ermeniler, Rusların nece derler? Bütün yüreğini uğurladılar. Onları başa saldılar ki size Cənub bölgəsində, Qafqazın bir Hristiyan dövləti qurmaq lazımdır. Bu da biz ola bilərik. Onlar bir yəhər hazırladılar, Türk yəhəri. Bütün qızılla, gümüşlə bəzədilmiş. Bu İran ermənisiydi. Oriyani. Bu apardı. Piotr'un yanına. Piotr çok beğendi, çok hoşlar oldu. Dedi siz ne istiyorsunuz? Dedi biz istedik ki siz gözünüz için orada bir devlet kurasınız ve payitahtımız da İravan olsun. İravan'ı da bize verirsiniz. Dedi daha ne diyorsunuz? Dedi sonra da biz Şamakı'nı isteyerek ki elde edeyim. Çünkü Kafkaz'ın kapısı Şamakı'dır. Piotr dedi ki bu adamları yaşıyorlar ve bunları dediğine meleği. Sonra bu Yekaterina'nın baktığında da bunlar işlediler. Yekaterina da çok kömeyledi bunlara. Nihayet ki Kafkaz'da yaşayan, yani Cerfu Azerbaycan'ın tutmuş ta Derbent'e kadar Azerbaycan idi. Azerbaycan'ın bir neçe hanlıkları var idi. Bu hanlıklar bizim evimizi yıkan ile hanlıklar idi. Hatta İravan Han, Hüseyin Kuru Han dedi ki biz bugün ona göre nağır boruluk ki hanlıklara bölündük. Şimdi bütün Azerbaycan mübarize aparmış. Yalnız bir İravan Han'ın mübarize aparmış. İravan Han'la da bütün o bir hanlıkların kendisi terasi Rusların çağrışına koşuldular Ruslara. Teslim oldular, tümsü de öyle mağrup oldu. 1813 yılında hamısı sıradan çıktı. Kaldı İravan Hanlığı. İravan Hanlığı da iki kardeş idi. Hasan Hüseyin Erkan ve Hasan Han. Hasan Han da ordu rehberiydi. Çok cesaretli bir adamıydı. Bunlar dediler ki biz torbamızı vermeyeceğiz görene kadar. Dediler tezden bütün hanlıklar gelmişti. Nece vermeyeceksiniz? Bir İravan Hanlığı kaldı. Dedi bu uçacak ne olar olar. Doğrudan da vuruştular. Şimdi siz onu bilin ki Azerbaycan'ın Rusya ile muharebelerinde İravan Hanlığı o iki kardeş kadar kahraman halk, kahraman insanlar olmuştu. Vuruştular 14 yıl. 13. yılda o bir hanlıklar gitmişti. Bunlar 27. ile kimi vuruştular. Nihayet
ala bilmədilər. 12 generalını urusu məhv etdilər. Onlar Sisyanovda məşhur general idi. Bu soyuşdə məşhur general idi. Bunların hamısını məhv etdilər, sıradan çıxartdılar. Amma artıq çar ermənilər özü də işləyirdilər. Onda bir erməni, belə biraz uzunçuluq olmasın, bir erməni topçusu gətirmişdi bunlar, Hüseyin Qurxan erməni. Bir də gördülər ki, bu qaydıq bizə tərəf atır. Rusa tərəf atmır, nüfurla gətirmişlər də, erməni orada da qəyanət elədi. Ondan sonra Tiflisdə yerləşən çarın böyük ordusunu yerikdilər İrəvan üstünə, demək tuf ateşindən uzaqdan İrəvan qarasını dağıtdılar. Onda bunları çağırdılar ki, qardaşlar, siz artıq İrəvan qalası uzaqdan topla dağıdınız. Dedilər, yox, biz elə burada xalqımızla birlik güləşik. Onlar gəlib durmadılar. Nəhayət ki, Hüseyin Ərxanın necə olması, orada məhv oldu, nə oldu? Amma Həsən xanı diri tutdular. Həsən xanı apardılar Peterburqa, Rusa. Orada çağırdı ki, mən sənə vəzifə verim, çağ. Dedi, yox, mən sizlə işləyə bilmərəm, dostla düşman işləyə bilməz. Elə, İrəvanı da belə aldılar və alan kimi dərhal erməni vilayəti yaratdılar. 1828-ci il, 21 bayram günü, Novruz bayramı günü İrəvan torpağında, torpağın adını verdilər, erməni vilayəti. Bax, Rusun böyük xəyanəti buradan başladı. İndi övür, deyək ki, güclü dövlət darmışdı, işgal eləmişdi. Amma götürüb erməniyə verməz. Çox bir pis hadisə idi, çox böyük bir xəyanət idi. Erməndən sonra da başladılar cəmaatı çıxartmağa, cəmaatı qırmağa, sürgün eləməyə. Hətta mən deyərəm ki, bizim ermənilərin özü yazırlar ki, 2010 kənd var idi. İndiki bu Ermənistan ərazisində hamısı Müsəlman kəndliyi, Azərbaycan kəndliyi. O kəndlər hamısı yer üzrünə silindi. Bax, belə zülm elədilər. Əhalisini çıxartdılar, ondan ermənini daşıdılar, doldurdular. Gətirdilər İrəvan şəhərində Müsəlmanların evinə, deyirdilər, bu erməni burada qalacaq. Deyirdi, mənim evimdə yer yox, deyirdi, sən o yox taktik, bax burada. Belə-belə doldurdular, ermənini gətirdilər, yıxdılar. Demək bizə qarşı ən böyük xəyanəti birinci Rus və erməni birliyi edir tarixdə. Bundan sonra da ki, bilirsiniz, 1818-ci ildə demək bizim Sovet hökuməti hələ qurulmamışdı, Çar Rusiyası işləyirdi və burada elə bir dövlət yarandı. Ararat dövlətini yaratdılar. Bu dövlətdə 9000 kvadrat kilometr göyçə gölünün yarısından bir də İrəvanın ətrafı yerləri belə əhatə edirdi. Bununla da İrəvanı ələ keçirdilər. İrəvanın özünü, İrəvanı vermək istəmədilər. Həmin onda bir sıra Azərbaycanın rəhbərliyi edənlər, başsız rəhbərliyi edənlər bu torpaqları verdilər onlara. İrəvanı verdilər. Tiflisdə iclas gedirdi. 16 deputat gəlmişdi ki, bunu baxsınlar Azərbaycanı, razı salmağa çalışırlar ki, İrəvanı verin. İrəvanı Ermənistana partaq verin. Verməyən onda bir nəfər Məmməd Hüseyin adında nəfər deputat istədi ki, verməsin, dedi, ola bilməz. Nəfər ola dedi, bu bizim Müsəlman şəhərimizdir, qədim şəhərimizdir. Onu eşiyə çıxanda daşınaqlar güllə ilə vurdular. Elə verməni, amma onda Ənvər Paşa dedi ki, Türkiyədə. Dedi, əgər siz versəniz İrəvan, sabah erməni başqasını istəyir. Elə də o, gördünüz mü? Nəhayət, biz bilirik ki, 28-ci ildən 88-ci ilə kimi, 88-ci ildə biz sonuncu dəfə çıxdıq. Ondan da əvvəl 20-ci ildə artıq Sovet hökuməti quruldu. Sovet hökuməti Azərbaycan mahalları üzərində Ermənistan yarattı, Ermənistan respublikası qurdu. Zəngəzur, Böyükşəhər,
deyib, nə bilim, oraltı, dərə çiçək, dərə ləyəz belə bu mahalların üzərində qurdu, verdi. Güclə aldı, verdi də. Amma bizi, əhalimizi yenə oğlan 50-ci illərdə də yenə çıxardırdılar, köçürdürdülər. Yenə bizim cəmaat qayıdırdır yerinə. Dədə baba yerini qayıdırdılar, çəkmək Sonra elə oldu ki, 88-də tamam çıxardılar bizi. O vaxt niyə çıxarda bilmədilər? Çünki bizim dəstə-dəstə qəhrəman adamlarımız dağlara çəkilmişdir. Dağlarda qaçaqlıq eləyir, qursa erməni qaşıq bazıda varırlar. Və buna görə də biz o zamandan qara bildik. 88-ci ildə, bunu da ki, özünüz yaxşı bilirsiniz, Rusun qoşunu gəldi, bütün kəndlərdən cəmaatı çıxartdı Rusa. Türk dünyasının böyük istedadlı şairi Eldar İsmail Böyük Türk ya bizim hörmətli qazimiz Arif Məhərəmov başda olmaqla bütün şairlərimizi, bütün tədbir iştirakçılarının hər birinə bizim qrupların bütün heyət adından bizim qrupların yaradıcısı olan Yusufov Mürvət adından bu gözəl tədbiri təşkil edən Təşkilat Komitəsinin sədri Sabir Zimistanoğlu adından hər kəsi salamlayıram və hər kəsə öz dərin minnətdarlığımı bildirirəm. Demirəm zəhmət çəkib gəlmişsiniz. Gəlmək hər birimizin borcudur. Çünki vətənin özündən böyük bir yarası var ürəyimizdə. Mən bugün Zəngibasar mahalını təmsil edirəm. Çox istədim Zəngibasar torpağından da burada insanlar olsun. Amma çox təəssüf ki, hələ bir bəhanə ilə gələ bilmədi. Gələ bilməsələr də ürəkləri buradadır. Bu yara hamımızın ürəyinin ağır yarasıdır. Biz gözəl əzəli torpaqlarımızı erməni tapdağında qoyub gəlmişik. Biz gözəl yurdumuzu o kafir millətin bugün orada toy-büsat quraraq keçirdiyi gün güzarana qoyub gəlmişik. Mən yuxularımda görürəm öz torpağımı və ayılıram. Çox uzun müddət özümə gələ bilmirəm. Zəngibasar, doğma yerim mənim, doğma məkanım, bağlanan qapıların açarını kimdən aldım. Səhəngimi qırığı qalıbdır qulağımda. Toylarının gür səsi qalıbdır qulağımda. Hamı gəlib görərdi gəlini qulağımda. Zəngibasar, qulxanım, mənim doğma məkanım, bağlanan qapıların açarım kimdən alım? Darıxma, gün gələr ki, bir də dönərik sənə. Döşələrik biz sənin çölünə, çəmənimə. Öz qədim adlarını qaytararıq özünə. Zəngibasar, qulxanım, mənim doğma məkanım, hayqırıq deyərik ki, tapılıbdır açarım. Bu, mən şairə deyiləm, mən şairlərdən üzr istəyirəm dönə-dönə. Qüsur tapacaqlar, bilirəm yazdığımda, ancaq öz hisslərimi mən şiirləşdirirəm. Çünki mən bu ağrı ilə yaşayıram. Mən öz üzr istəyirəm evlatlarıma da, nəvələrimə də yurt sevgisini çalışıram, aşılayım. Mən də hər bir qəlbi Azərbaycanlı kimi bu sevgini oradan gəldiyim zamandan ürəyimdə yaşadıram. Ancaq mən 2 ildir Facebook səhifəsində bu qruplarda fəaliyyət göstərirəm. Bir etiraf edim ki, mən vətənə daha da böyük bir sevgi göstərməyi hörmətli Mürvət müəllimdən öyrəndim. Çünki mən bu insanın həqiqətən də hər kəs bu vətənini sevir, ağrıyır. Ancaq bu insanın yorulmadan, usanmadan, Qərbi Azərbaycan mövzusunu gündəmdən düşməməyə düşməyə qoymamağının şahidiyəm. Mən bunun üçün Mürvət müəllimə təşəkkür edirəm. Çünki o həqiqətən bu mövzuda bir məktəbdir. Və bu qruplarda 90-cı ildə Əliyevanın millətimizin başına gələn müsibətdən indi mən Elza xanım, Orucova hörmətli xanımıza deyirəm ki, mən bir ay xəstəxanada yatmışdım. İndi də bu Facebook
səhifələrində bu uyğur türklərinin başına gələn o günü baxıram, o oğlanın, o kişinin səsi mənim qulağımdan getmir, vurma, vurma deyə bağırır. İnanın ki, mən bax danışıram, yenə həyəcansız danışa bilmirəm. Ona görə mən bu dərdləri özümdə yaşada bilmirəm və hisslərimi cilovlaya bilmirəm. Əlimdən də bir şey gəlmir. Şairə olmasam da yenə də öz hisslərimi vərəqə köçürərək Qalx Ayağa Azərbaycan adlı bir şeir yazmışam. Hər kəsə öncədən təşəkkürümü bildirirəm, başınızı ağrıtdımsa, ancaq bu şeiri sizin diqqətinizə çatdırmaq istəyirəm. Bəsdir yalan tapdağında, inildəyir torpaqları. Qız gəlinlər əsirlikdə xəzan vurub yarpaqları. Nə vaxta dək susacaqsan? Axı özgə yoxdur yarım, bir haray çək, sustun yetər, səbr etməkdə fikrin nədir? Qalx ayağa Azərbaycan, igidlərin sənindədir. Paramparça olmuşuq biz, əl-qolumuz qalıb bağlı. Şəhidlərin ruhu incik, anaların köksü dağlı. Yurdumuzda yallı gedir ermənilər, biz zavallı. Of, kənardan seyr edirik, sakit, səssiz. De, bu nədir? Qalx ayağa Azərbaycan, igidlərin sənindir. Görən niyə oyanmıq? Buna kim cavab verəcək? Səbr etməkdən yorulmuşum. De, lazım nə vaxt gələcək? Vicdanı kəm olanların vicdanı nə vaxt dinəcək? El oban talan olunur, qəbirlərin nə gündədir? Qalx ayağa Azərbaycan, igidlərin səninlədir. Yurtda düşmən at oynadır, biz buna necə dözürük? Onlar qurub yaratdıqca uzaqdan baxıb ölürük. Əsirlikdə gəlin qızlar, nəyə baxıb öynürük? Torpaqların həlli yolu görən kimin əlindədir? Qalx ayağa Azərbaycan, igidlərin səninlədir. Ver əmrini baş komandan. Hünər göstər, al yurdunu. Bu ləkədən təmizləsən hər qızını, hər oğlunu. İrəvanı, Qarabağı göndər alsın mərd oğlunu. Vətənimin azadlığı ordumuzun əlindədir. Qalx ayağa Azərbaycan, igidlərin səninlədir. Qalx ayağa Azərbaycan, igidlərin səninlədir. Çox təşəkkür edirəm diqqətinizə. Ulu Tanrı Turan elinə, Türk millətinə yarılsın. Amin, amin. Allah razı olsun. Təşəkkür edin. Dəyərli çıxışınız üçün çox sağ olun. Biraz duygusal anlar yaşadım. Ona görə özür istəyirəm. Mən də deyiləm bütün sözləri diqqətlə qulaq asdım. Bugün qəribi Azərbaycanlıların haqqı, harayı burada səslənir. Türk dünyasına səslənir. Və mən niyə köyləndim? 87 yaşında mənim anam ağır vəziyyətdə olanda ondan soruşduq, son kərə nə istəyirsən? Dedi ki, Göyçə göyünü istəyirəm. Biz mümkünsüzlüyünü təbii ki bilirdik. Gətirdim Göyçə göyünü şəkilini, anama göstərdim. Əllərə də qalmırdı, dedi ki, sinəmin üstünə qoyunu şəkili. Təbii ki, onu sakit qarşılamaq mümkün deyil idi. Və mən də hər kəs kimi Qərbi Azərbaycanın geriyə qayıtmasını istəyirəm. Uzaqlarımıza dönmək istəyirik. Ziyarətsiz qalan məzarlarımızı ziyarət eləmək istəyirik. Türk dünyasının birliyini istəyirik. Türk dünyasından qohum əqrabalarımızı tapdıq, tapmışıq. Bizim də bu yaxınlarda Çanakkalada bir şəhidimiz oldu. Buradan Ceyhana getdik və Azərbaycanımızın böyük bir bayrağını həmən o şəhid olanın məzarı yanında biz də ucaqdıq, evlərində, heyvanlarına biz də saldıq. Çünki Türk dünyası bölünməzdi və bütövlüyünü istəyirik Qərib Azərbaycan başda olmaqla. Mən də ifadəmi Fayziyan dilindən istəyirəm, çatdıram. Mən şişdağam, başımda baş sıxdıman. Mən günəşəm, hərəkətim, nurumman.
Mən bir çayam qopararam min tüğyan. Mən insanam söz fəzləsi qoynumda. Mən bir quşam köçəriyəm yuvasız. Bir ahıyam çəmənzarı səfasız. Bir ovçuyam hər şikar vəfasız. El deyənim elsiz qalıb yanımda. Mən sarayam Oğuz elin xanımı. Yurdum üçün tökəcəyəm qanımı. Ana vətən istər elim canımı. Balan kimi min haqqım var qoynumda. Balan kimi min haqqım var qoynumda. Balan kimi min haqqım var qoynumda. Teşəkkür edirəm. Çox sağ olun, Sarah Hanım. Teşəkkür edirəm. Türk dünyasının fədailəri. Minnətdaram. Mən adlı qazincə qoyduğunuz bu hörmətə görə, bu hissiyyətə görə. Mən istərdim ki, mən qəhrəman deyəndə astaca deyilsin. Şəhidlərimiz eşitməsin. Ona görə yox ki, mən borcumu qəhrəmanlığını ödənməmişəm. Ona görə ki, hələ ki, şəhidlik zirvəsinə ucalmamışam. Hər zaman, hər an şəhidlik məqamında bir addım yolum qalırdı. O adımda məni geri çəkdilər. Minnətdaram, Mürvət bəy, bu tədbirə gəlməyimi vacib hesab etdim. İnanın ki, son zamanlar mən bir çox rayonlarda oluram. Qərbi Azərbaycanımızın tarixindən sanki indi-indi xəbər tuturlar. Mən istərdim ölkə başımıza, gələcək parlament üzvlərimizə söyləyəm ki, dərs keçəndə, tarix söyləyəndə harada, hansı məkanda türklər əziyyət çəkibsə, türklər şəhid olubsa, oradan dərs verir. Son zamanlar mənə hücumlar oldu. Mən öncə Qərbi Azərbaycan cəmaatını diqqətini yönəltmək istəyirəm həmin hücumlara. Hücumlara məqsəd mənim yazdıqlarımdır, mənim müraciətlərimdir, mənim Rus imperiyasına çox kəskin ifadələr işlətməyimdir. Dedim, siz nə vaxta kimi babalarınızın çox böyük səhv olan əməllərinizi hələ də davam edəcəksiniz? Yəni, bu qədər mi siz insafa gəlməyəcəksiniz? Bu qədər mi siz türkü özünüzə qənin bilib, özünüzə düşmən bilirsiniz? Dünya türkündür. Dünya türkləri hayqıraraq mən türkəm, mən türkəm deyilə, o zaman uzaqa türkləri kim olacaq? Bizim əsrimiz Qars bölgəsindəndir. Amma babam söyləmiş ki, Qarsa gedərsən də, getməzsən də, amma öncə Çanakkale'ya gedim. Hər dəfə bir tədbir olanda soruşurdum, orada Çanakkale var mı? Dedilər, yox. Gözləyirdim. Ta o vaxta kimi uzun illərin həsrətini çəkdim. Mən bu Çanakkale ziyarətinə getməyim üçün bir də mənə zəng gəldi ki, nəhayət ki, Çanakkale səfəri var, tədbiri var. İnanın, mən getdim orada, zəfər çıxış etdim, o məzarlıqda diz çöktüm. Babalarım söyləmiş ki, bizim akrabalarımız Çanakkale, Sarıkamışda uyumuş. Bax, düz dünyasının ziyarətgahıdır Çanakkale. Canımla sənə can borcuyan Azərbaycan, milli ruhun qan verən ürəyə, bax, o böyük Türkiyə. Dəyərli vətənsevərlər, mən o dəfə də bir tədbirdə bəylər mənimlə, ev o bəylər mənimlə görüşdüm, narahatlığımı bildirdim. Dedi, çox pis ki, son zaman hansı ki, mən bunun şahidiyəm ki, sən Heydər Əliyevi imtina etməyinlə necə ağlattın? Öncə məni anlamadı. Dedi, mən təqdim edirəm. Dedim, Canan Prezident, mənim anam Xocalıda əsir qalıb. Mənim bacılarım Xocalıda düşmən əlində girovdadır.
Axı əsirlikdə qalan ananın mən adlı oğlu, girovluqda hər dəqiqə hər an ölüm arzulayan o bacıların mən adlı qardaşı. Axı o oğuzu sinəmək tıxa bilmərəm. Onda mən ağlayanda Heydərəliyev dağlardır, mənim varına basır. Və hətta dəfələrlə yazmışam ki, o hadisələrin canlı şahidləri var bu yaxınlarda da. Heydərəliyevin qızıldan olan bu nişanı, onun mühafizəsi sinəmə taxdı. Facebook-da da paylaşmışam. Və icra başına dedi ki, bu qəhrəman o zaman Heydərəliyev ağlattı. Dəyərli insanlar, dəyərli vətənsəvərlər, dəyərli türkülər. Deməyin ki, Arif Məhərrəmov şəxsi həyatını danışır, gireyini güzar nedir? Mənim həyatım xalqımın həyatıdır. Mən xalqımın yolunda əskər olmuşam. Axı mənim yara ağrılarım şəxsən özümün deyil, həm də siz adlı dəyərli insanların ağrısıdır. Çox zaman ağzımı tuturam ki, səsimin eşidən olmasın. Axı, mənim içimdə olan o ağrı səsi vətənimin ağrı səsidir. Yaşasın Azərbaycan və Türk dünyası. Yaşasın, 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 Arif Məhəmməd, hoş gördünüz.